Ham yasalan dostlar, mən Məhəmməd. Bugün sizlərlə bir yerdə cəhətab işi sizə tanıtacağım. Din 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 din. Super. Bu videoya 5000 like gəlsə GTA 4-ü və GTA 6-nı sizə təqdim eləyəcəm kasetlərini. Əgər like gəlsə. Gəlməsə. Gördünüz. Aha, indi açırıq. Göstərirəm. 14 kasetdən ibarətdir. Baxın, disk 1. Grand Theft Auto 5. Tərcümə eləyirəm. Böyük oğurluq. Auto 5. Orada kameraman mənə kömək eləyir. Ona görə. İşçimiz de o. Bizim ayda 5 manat maaş vermək. Adım usan. GTA 5. Grand Theft Auto 5. Disk. Rusya deyirəm də ona görə. Bu üçüncü diskdir. Disk 3, GTA 5-in baxın. Rockstar Games, disk 3. Bunu belə fırradanda cızılır. 15 azeyindən başlayır bunun qiymətləri dostlar. Baxın, disk 5 gördüyünüz kimi. Disk 6. Oy, yavaş o qırılma. Baxın, mən bununla yükləmişəm öz kompüterimə GTA 5-i. Tamamilə orijinal və virussuzdur. Tamamilə orijinal və virussuz oyundur. Baxın, mən kompüterimə yükləmişəm. Super və super işləyir. GTA 5 videolarımı da bununla qoyuram. Elə baxın, bu oyunla. Disk 8, sonra disk 9, disk 10, disk 11. Baxın, burada da disk, yox, gözləyin. Disk 12-dir. Baxın, bu belə tərsinə qoydum. Tərsinə qoymuşam. Bu disk neçə idi? Bir dəqiqədən. Dəqiqə bağışlayın, zəhmət olmasın. 13. Bu disk 13-dir. Bu da disk 14-dür. Bunlar belə qoydu. Buna görə kitab kimidir. Baxın, bu Rockstar'ın Games'in şeyi. Baxın, bu deyəsən Michael'dır. Bu da deyəsən Franklin'dir. Cinayət edirlər. Yaxşı, bu videodan da bu qədər dostlar. Videoya like atıb abunə olmağı unutmayın. Abunə olmağı unutmayın. Facebook səhifəsindən məni takib eləyə bilərsiniz. Məhəmməd Mehdiyev. Instagram səhifəsindən də Slenderman 039 təqdim eləyə bilərsiniz. Yaxşı, sağ olun. Gələn görüşlərə dək. Like atın, abunə olun.